1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyəti yaradıldı. Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şurası İstiqlal bəyannaməsini imzaladı. Məhəmməd Əmin Rəsulzadə, Fətəli xan Xoyski, Səməd bəy Mehmandarov, Əli Mərdan bəy Topçubaşov, Nəsib bəy Yusifbəyli, Əli Ağa Şıxlınski, Həsən bəy Ağayev və digər şəxsiyyətlər tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika idi. Beləliklə, Azərbaycanın müstəqilliyini dünyaya bəyan edərək, xalqımızın çoxəsrlik dövlətçilik ənənələrini davam etdirdi. Qısa dövr ərzində Azərbaycanın ilk parlamenti, hökuməti yaradıldı. Dövlət quruculuğu sahəsində mühüm işlər görüldü. Dövlət atributları, sərhədlər müəyyən edildi. Müstəqil Azərbaycan Cümhuriyyəti 23 ay ərzində böyük nailiyyətlər və qalibiyyətlər əldə etdi. 1920-ci ilin aprelin 28-də Bolşevik işğalından sonra Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyinə son qoyuldu. Şərqin ilk demokratik respublikası 23 ay yaşamasına baxmayaraq, Azərbaycan dövlətçiliyi naminə atılan ilklər və tarixi qərarlarla yadda qaldı. Hətta Şərqdə qadınlara ilk dəfə səs vermə hüququ da məhz həmin dövrdə verildi. Yüzdən çox azərbaycanlı tələbə oxumaq üçün xaricə göndərildi. 1991-ci ilin oktyabrın 18-də Azərbaycan xalqı öz müstəqilliyini bərpa etdi. Bugünkü müstəqil Azərbaycan dövləti Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi varisi olaraq Cümhuriyyətin bütün demokratik ənənələrinə sadiq qalır və daha da inkişaf etdirir. Qeyd edək ki, Müstəqillik günü 1991-ci ildən 2021-ci ilə qədər Respublika günü adlandırılıb. Azərbaycan Parlamentinin 15 oktyabr 2021-ci il tarixli plenar iclasında isə Müstəqillik günü haqqında yeni qanun qəbul olundu. Prezident İlham Əliyevin Müstəqillik günü haqqında qanunu təsdiqləməsi ilə 28 may Respublika gününün adı dəyişdirilərək Müstəqillik günü elan edildi.